Magistrlar ixtisas seçimi edirlər. Tam ali təhsilli olmaq üçün iki pillədə imtahan verənlər topladıqları bala uyğun olaraq təhsil alacaqları universitetin adını müəyyənləşdirirlər. Qərb bölgəsi üzrə 1074 nəfər birinci, 883 tələbə isə ikinci imtahanda magistr olmaq üçün biliyini sınayıb. Hər iki qəbul imtahanının nəticələrinə əsasən Qərb regionunu təmsil edən 600-dən artıq tələbə magistr olub. Bakalavrlar ixtisaslarını Magistr 4 jurnalından seçərək Dövlət İmtahan Mərkəzinin rəsmi internet saytına daxil olmaqla öz elektron ərizələrini təsdiq etməlidirlər. Bunun üçün magistraturanın birinci və ikinci mərhələsində toplanan ballar hesablanır. Magistratura ilə bağlı keçirilən imtahanlarda ikinci mərhələsində iştirak elədim və uğurlu nəticələr topladım və seçimlərimə başlamışam. Mən magistratura ilə bağlı imtahanda iştirak elədim və magistratura orada yüksək bal topladım və o cavablarının çıxmağını gözləyirəm. Hər bir bakalavrın ali məktəblərdə həm dövlət sifarişli, həm də ödənişli əsaslarla yerləri seçmək hüququ var. Bakalavr müəyyənləşdirdiyi proqram üzrə 20-yə dək ixtisas seçə bilər. Dövlət İmtahan Mərkəzi tərəfindən artıq bilirsiniz, bu illəri hər bir abituriyent və bakalavrlara şəxsi kabinet yaradılmışdır. Həmin şəxsi kabinetin istifadəçi adı parolla daxil olurlar bakalavrın elektron ərizəsinə və həmin bakalavrın elektron ərizəsində ixtisas seçimini həyata keçirib təsdiq edirlər. Bakalavrlarda ümumi ixtisas seçərkən onlar diqqətli olmalıdırlar. Bəzən əvvəlki illərdə olduğu kimi bu ildə Dövlət İmtahan Mərkəzinin Gəncə regional bölməsinə bakalavrların müraciəti dinlənilir. Onların əsas müraciətləri ixtisas seçimi zamanı səhvlərə yol verdikləri səhvlərlə bağlıdır. Magistraturaya ixtisas seçiminin nəticələri iyunun 19-undan sonra biliniləcək. Cavabları məlum olan magistrlar sənədlərini 10 gün müddətində qəbul olduqları ali məktəbə təqdim etməlidirlər. Əks halda universitetdən xaric sayılacaqlar. Vəfa Şairova, Elnur Vahidoğlu, Emin Məmmədzadə, Gəncə.